Yasamal rayonunda yol polisi ilə sürücü arasında yaranan mübahisə ilə bağlı sosial şəbəkələrdə yayılan məlumatlar ziddiyyətlidir, qərəzlidir. Reportun xəbərinə görə, bunu Bakı Şəhər Baş Polis İdarəsinin Dövlət Yol Polis İdarəsinin İctimaiyyətlə Əlaqələr Şöbəsinin rəisi polis polkovniki Vaqif Əsadov bildirib. O deyib ki, aprelin 25-də paytaxtın Şamaxınka kimi tanınan ərazisində Mercedes markalı 90 RN261 dövlət qeydiyyat nişanlı avtomobil davamlı olarak yol hərəkəti qaydalarını kobud şəkildə pozduğuna görə yol polisi tərəfindən saxla işarəsi verilib. Polisin qanuni tələbinə məhəl qoymayan 51 yaşlı Miradam Nağıyevin idarə etdiyi avtomobil əraziyə çağırılan əlavə nariyyat qrupu tərəfindən yaradılan süni tıxacla dayandırılıb. Avtomobili tərk edərək qaçmağa cəhd göstərən sürücü saxlanılaraq Yasamal rayon polis idarəsinin 29-cu polis şöbəsinə təhvil verilib. Qeyd edək ki, sosial şəbəkələrdə yayılan görüntülərdə yaşadığı evin qarşısında yol patrul əməkdaşları tərəfindən saxlanılan şəhər sakininin qonşuları polis əməkdaşlarına öz etirazlarını bildirirlər. Geçişinden başlıyor. Ha. Bir saniye ben çıkmasını boğulmaksan boğulma ben de başlıyorum.